Yaşar Nurini yaxından tanıyanlar bilir ki, o hər havaya qol açıb oynamazdı. Qədim zamanlarda, necə deyərlər, köhnə kişilərdə olduğu kimi, deyərdi mənim havamı çalın. Onun havası isə qoç əli idi. Qoç əli havasına qol götürüb süzən Yaşar Nurinin öz havası olduğu kimi, həyatda da öz baxışı, öz yanaşması və öz dəyərləri var idi. Lap uşaq yaşlarından teatrın toz qarışıq havasına udan. Mən aktoram, aktor ekranda, firunluq elə, işıqları yananda səhnədə ağlayar gülər. Mən aktoram, aktor ekranda, firunluq elə, işıqları yananda səhnədə ağlayar gülər. Bu mahnıda da deyildiyi kimi, təpədən dırnağa qədər səhnə adamı olan Yaşar Nuri həm də insan sərrafı idi. Elə ona görə də hər kəsin öz yerini yaxşı bilirdi. Və bəlkə də bu səbəbdən də Yaşar Nuri xalq arasında ən çox sevilən, hara qədəm qoysa hörmət görən aktyorlardan biri idi və onun sənət yolu hər kəsə yaxşı məlum idi. Elə bu? Bəlkə indi orada qəfildən, quruşdan qalıb, ola bilər. Subaylarınızdan demək, sağ olun. Şartlarla görüşək, çox sağ olun. Vəssalam. Subaylarınızdan görək, can sağ olun. Sağ olun, salamat. Gəlin. Yaxşı, siyahını çarşbaş saldığın üçün. Sağ olun, sağ olun, çox sağ olun. Herkesi toyda görək. Mən həmçə meclis istəyirəm. Yanındadır bunun toyda. Bəli, bəli. Siyahını çarşbaş saldığın üçün səni 5 manat cərimə edirəm. Cənik, axı biz uşaqlıq dostuyuq. Uşaqlıq dostuyuq, uşaqlıq dostuyuq. Bir də belə desən, zattım. Xuda qısayansın, xuda qısayansın. Zattım işcən, Sən bir gecənin içində uğurlatdırıram. Uşaqlıq dostuyuq, uşaqlıq dostuyuq. Aladır. Komik. Komik olduğu qədər də dramatik. Hətta deyərdim, faciəvi qəhrəman olmağı bacaran Yaşar Nurinin burada bir haşiyə çıxaraq onu deyim ki, təəssüf ki, onun bu imkanından tam istifadə olunmadı. Hərgah son illər o belə rollara daha çox meyllənirdi. Nəysə, mətləbdən uzaqlaşmayaq. Səhnədəki rollarından fərqli olaraq, həyatda öhdəsinə düşən oğul, qardaş, həyat yoldaşı ata missiyalarına bir ampuladan yanaşırdı. Bütün hallarda qarşı tərəf Yaşar Nurinin kaprizlərini, ərkönlüyünü yola verməli idi. Yalnız qızlarını müəyyən hallarda istisna etmək olardı. Çünki övladlarını həddən ziyadə çox istəyirdi. Üçüncü illərin əvvəllərində Sovetski məhəlləsində yaşayan aktyor Məmməd Sadığın evində götür-qoy edirlər ki, gərək əmioğlu Məmməd Ağanın qızı Rəhiməni Yaşara alaq. Məmməd Sadığın oğlu Yaşarı artıq hər kəs tanıyırdı. 9 yaşında ilk rolunu oynayan Yaşar, laf gənc yaşlarından məşhurlaşdığından duzlu, baməzə, bəzənsə tuşməzə xarakteri ilə göz önündə idi. Məmməd Ağanın qızı Rəhimə xanım isə ayrı bir Rəhimə idi. Sayılıb seçilən, imkanlı ailənin qızı olan Rəhimə, son dərəcə özünə baxımlı, nazlı qəmzəli və Sovet dönəmində xarici ölkələri qarış-qarış gəzən konservatoriya tələbəsi idi. Yaşar kimi tanınmış olmasa da, ədaları ilə heç də ondan geri qalmırdı. Yaxın məhəllələrdə yaşasalar da, bir məktəbdə oxusalar da, əslində bir-birinin fərqinə belə varmamışdılar. Onu da deyim ki, Yaşar Nuri ailə qurana qədər düz 2 dəfə dəlicəsinə vurulub. Salam. Salam. Mənim adım Mayisdir. Aspiranturanı bitirirəm. Eşk təz... Üzr istəyirəm. Bəs sizin adınız? Ədəbsiz. Mən ədəbsiz deyiləm. Mən sadəcə olaraq sizinlə tanış olmaq istədim. Bəlkə mən istəmirəm. Niyə? Ona görə ki, adamla belə tanış olmurlar. Üzr istəyirəm. Bəs necə olurlar? Onda deyil. Azacıq da olsa mən sizin xoşunuza gəlirəm. Yaşar ümumiyyətlə gözəlliyə aşıq.
xasiyyətim belədir. Ailədə 4 uşaq, 2 bacı, 2 qardaş olan Yaşar bacılarına göz verib işıq verməyib. Belə ki, doğulduqları, boya başa çatdıqları Sovetskinin dəmir qayda qanunları bu ailə üçün çox keçərli olub. Qız nədir küçəyə çıxdı nədir, kinoya getdi nədir, ya da ki, hər özündən deyən oğlan Sovetskidə qız sevib, bu məhlənin yollarını necə deyərlər ağarda bilməzdi. Yaşarın qadağaları, tünd xasiyyəti hələ indi də bacılarının xatirindədir. Bacıydıq da, bizim başımıza bir oyun açırdı. 10 dəfə biz giyinən paltarı gərək yoxlayıydı. O vaxtı düzdür, biz maşından gedib gəlirdik. Mən o qədər institutda dərs qutarıb ki, qapçının yanında ilə yuxulamışam ki, maşın ha vaxt gəlib gedəcək. Ancaq deyirdi, təsadüfdür də, işdir. Mindin tramvaya, mindin avtobusa, bir əlivi qaldır görün. Hara qədər çatır, nə olur, paltar hara qədər çıxır. Bunların hamısı Yaşarın əziz xatirələridir mənim ürəyimdə. Bir dəfə heç yadımdan çıxmaz, deyirəm də çox ağır xasiyyəti var idi. Həmişə yalvarırdım ki, bir dəfə məni apar, hələ ən çox istədiyi da mən idim. Bir gün bu gəldi ki, hə, aparacaqam səni. Ay Allah, mən də daha necə sevinirəm, necə sevinirəm. Sevincimizin həddi hüdudu yoxdur. Gedirəm, məhləmizdə bibim qızları vardı, biz bir həyətdə yaşayırdıq. Ona sevincək qaçıb, deyirəm ki, baxın, pəncərədən baxın, mən indi Yaşarla gedəcəyəm. Gedib o rəfiqəmə deyirəm, bu çörək yiyənə qədər bunu da yeməyi, içməyi, vilkası yanında, üstünə də ağ dəsmal salırdıq. Hə, dayı necə sevirəm, necə giyinmişəm, necə keçirmişəm. Hava da yay idi, yayın lap ilə isti vaxtları deyil də, qutaran vaxtı idi. Bu da artıq Yaşar Ceyhamda, danışıram sizə haradasa, 73-cü il, 73 dəqiq yadımdadır. Avqustun axırlarıdır, bu kostum giyinərdi həmişə. Giyindi, keçindi, pencəyini də saldı qolunun üstünə, indi bacı qardaş gedirik, yaxındır da. Yolda mənə qayıtdı ki, pencəyi sən tut. Mən də pencəyi tutdum. İnanın ki, o elə bir bugünkü kimi gözümün qabağındadır. Getdi, bir 15 dəqiqəli yol idi, çatdı kinoteatra. Kinoteatra çatanda elə qapıdan bu birinci bu keçdi, pencəyi aldı məndən. Bu keçdi, indi mən özümü istəyirdim keçə, belə əlini qoydu, dedi, hə, indi sən qayıt. Heç vaxt o gün mənim yadımdan çıxmazdı. İndi mən nə evə gələ bilmirəm, axı mən orada hamıya demişəm, gərək bu qutaran deyərlər, nə tez oldu bu kino işinə. İnanın, nə ağlaya bilmirəm, hamı baxır, heç arxasına da baxmadı ki, bir görsün, mən necə reaksiya verirəm. Pencəyini də götürdü, çıxdı, getdi. Təsəvvür eləyin, kino qutarana qədər mən orada qaldım, qayda bilmirəm axı, qayda bilmirəm. Kino qutardı, deyim sizə ki, hamı çıxdı, mən Yaşarı görmədim. Bilmirəm, hansı qapıdan çıxdı, necə, indi gəlmişəm evə. Nə bilim, nə deyim dayı, nə deyim dayı, nə aça bilir, demirəm, evdə də demirəm. Axşam özü gəlib, səhər indi hamımız dururuq tələbəyidə getməyə, o indi mahnı ilə demirəm, Ögey ana kinosunda o oxuyuruq, bəs deyirdim, gedəcəyəm. Bu indi məni belə ən çox hələ istədiyə mənəma oxuyur ki, bəs deyirdim, gedəcəyəm, bəs nə oldu arzun, mənim adımı deyir. Ki, Ruhəngiz, bəs nə oldu arzun Ruhəngiz? Ondan sonra ona qurban olum, evdə olarkən dəfələrlə mənə təklif elədi, dedim ömründə getməli. Gəldilər, bizə xəbər verirlər ki, biz Pambığa gedəcəyik. Mən də şəhər qızı, Sovetskidə böyüyən adam, heç yanı görmədim. Bu mənə çox yaxşı təsir elədi, mən çox sevincək gəldim evə. Yaşar da evdə yox idi, atam çox sakit, mədəni adam idi. Hə, aparırlar, aparsınlar. Belə oldu ki, axşam Yaşar gəldi, dedi nə, o Pambığa getsə, gərək bir də Sovetskiyə qayıtmasın. Mən yazığı Allah rəhmət eləsin Siyavuş Aslanı, atam Siyavuş Aslan, inanın ki, heç mənim, heç bir əməliyyata ehtiyacım olmadığım halda, indiyə kimi fikirləşirəm ki, bəlkə heç eləməyiblər, neynəsinlər, neynəsinlər, məni apardılar kör bağırsaqdan, o vaxtı kəndçilər xəstəxanası deyirdilər, indi bilməm, orada əməliyyat elədilər, heç bəlkə də kör bağırsağım yox idi. Bunu bütün məni tanıyanlar, tələbə yoldaşlarım hamısı bilirlər. Beləliklə, mən Pambıqdan qaldım. Yəni, Yaşarın ümumi xasiyyətini deyirəm ki, çox ağır,
Yəni, atam da var idi, ondan böyük qardaşım da var idi. Ancaq Yaşar evə girəndə, mən onun hələ ən gənc yaşlarından, ikinci, üçüncü kursdan danışıram, hamı öz işini bilirdi. Yaşarı evləndirmək məqamı gələndə isə ailəsi adlı sanlı oğullarına namizəd üçün çox uzağa getməyiblər. Qohumlar arasında elə adı sanı ilə seçilən bir ailənin qızına elçi düşüblər. Anam və mən bəyəndik Rəhiməni deyən Rühəngiz xanım ilk dəfə etiraf elədi ki, Yaşar öncə bu namizədə elə də bənd olmayıb. O təklifi birinci ona anam verdi, yəni o qız xoşumuza gəlmişdi. Biz Rəhiməni doğrudan da həqiqətən ürəkdən istəyirdik. 40 il bundan qabaq Rəhimə indiki ən müasir qızlardan biri idi. Konservatoriyada oxuyurdu, o vaxtı həm Sovetski, həm xarici ölkələrə gedirdi. Heç nə yox idi, yəni deyirdik Yaşara. Yaşar da Rəhiməni tez-tez harada görürdü, konservatoriya gedirdi. Ağaverdi ilə dost idilər və hər gedib gələndə də təsadüfən bu Rəhimə onun qabağına çıxırdı. Bəlkə də bunu Rəhimə də bilmir, misal üçün, yəni bizim ailəvi olan söhbətimizdir. Gedirdi, gəlirdi, deyirdi ki, ay mama, hər vaxt gedirəm, sənin bu qohumun qabağına çıxır. Bir gün gəldi, deyir ki, siz nə var? Bu qızın ayağı ilə bir mənə düşür. Hər vaxt mən o qızı görürəm, nəsə addım atıram, məni kinoya çağırırlar, məni hara çağırırlar. Bizim təklif elədiyimiz halda ki, o heç fikirləşmirdi, gəldi, deyir ki, mama, heç siz deyəndə mənim beynimə batmırdı, ancaq bu qızı istəyirəm. Yenə də deyirəm, Rəhimə də o dövr üçün çox müasir, çox ağıllı, yaxşı hörüyü var idi, qəşək özə iki qat belə qatlayırdı. Yaxşı müasir qız idi, bəli, əlbəttə ki, bizim də ürəyimizdən nə idi bu? Konservatoriyanın sonuncu kursunda diplom müdafiəsində anama xəbər gəldi ki, sənin xəbərin var, Məmə Sadığın oğlu Yaşar. Rəfiqə xanım qərarı alıblar ki, Məmməd ağanın qızı var Rəhimə, onu alaq qızı ona. Anam da mənim belə bir söhbət var, sən nə fikirləşirsən? Mən də söylədim ki, bu həyatdır, mən sonuncu kursda diplom müdafiəsindəyəm. İstəyir gəlsin, baxsın necə istəyir, sonrasını mən deyə bilmərəm. Yəni ki, belə bir mülahizələrim vardı, yəni belə fikirləşirdim. Konservatoriyədə müdafiə vaxtı gedim, gəlirəm, sən demə bu mənim arxamca gəlir məni. İzləyirdi, mənə göz qoyurdu, mən onda deməli konservatoriyadan məhəlləmizə gələnə qədər arxamca minirdi trolleybusa. Ona elə az imiş, onun bir yaxın dostu Ağaverdi Paşayev. Şimdi ona müraciət edib. O vaxt Yaşar mənim özümə soruşdu ki, necə bilirsəm, Rəhmə xanımın ailəsi bizim məhəllədə sahib seçilən ailələrdən biridir. Mən yalnız sadəcə Yaşara yol göstərdim. Olduğunu deyib, nə görüb, nə fikirləşib, belə deyib, çox yaxşı qızdır. Həsən ağa, bax, nənəmin canı üçün bir kəlmə sözünə də qulaq asan deyib. Ay qız, başında gələndə dirsən olmaz, xəstələr eşitər. Klikan etmə dirsən olmaz, xəstələr başa düşər. Sidan verirəm, gəlmirsən, canım üçün. Bundan xudmanı yer yoxdur, bir sən bir dənə. Ay qız, mənim üstümə 4 şofir yoldaşım evlənib, arvad uşaq sahib olub, mən qalmışam. Eşi, biz özümüzə görə bir kişiyə yox. Mən heç bir şey eşitmək istəmə. Yaşar Nurinin əslində sənətindən irəli gələrək dil tökmək qabiliyyəti olsa da, nişanlandıqları ilk gündən Rəhiməyə sərt üz göstərib. Belə ki, ilk görüşə çıxdıqları gün baş verən hadisənin dilxorçuluğu Rəhmə xanımın bir anlıq da olsa qanın hələ indi də qaraldır. Deməli, may ayının 9-unda xəriyə gəldilər üzüklə, onu da gördüm mən onu. Kəlmə də kəsməmişdi, ailəsi belə hesab elədi ki, biz üzük taxmalıyıq. Nəysə, ayın 9-unda gəldilər, o üzüyü verdilər. Axşam ilk dəfə mən onunla məli, görüşə çıxdım. İlk dəfə. Görüşə də çıxmışdım, mən də vaxtı müasir dəbdə belə də çox sevirdim giyinməyi. Birinci dəfə, ilk dəfə mənim giyimim onu bəyənmədi. Dedi, ged əynini dəyiş, sonra gələrsin. Məli, mən qayıtdım evə, əynimi dəyişdim, başqa bir giyimdə gəldim. Bulvara getdi, indiki bulvara. Orada, deməli, qabaq, Remçuk deyirdilər də ona, Mirvari. İndi də var o yer. Orada ilk dəfə biz oturduq, onun dostlarından kimsə gəldi həyat yoldaşı ilə. İndi qədər yadımdadır, Fuad Poladov. O da orada idi. Səhv eləmirəmsə, Vəfə Fətullayevan demə orada gördüm, dəqiq bilmirəm. İndi bu olmuş indi, keçmiş indi söhbətdir, nəysə. O demək istəyirəm, belə bir 5-6 adamın əhatəsində biz oturduq.
Deyəsən ananın yenə başlayıb, ha? Səsinizi şəhərin o biri başından eşitdim. Xan gəlib, xanlığı gətirib. Bunun dilinə baxaz. Brilliantları taxmışam, laykaları geyinmişəm. Bel və köpdəndirək. Qurban kəsin bunun ayağının altına. Başı, köpək qızı, baş səhəri. Gözümüz aydın. Kürəkən gəlib körüklənə. Yaşar bu roldakı kimi ailəsi qarşısında naçar qalan, bir qədər fağır, sakit ailə başçılarından olmayıb. Allah heç zaman onun ruzusunu əsirgəməyib. O isə heç nəyi ailəsindən əsirgəməyib. Onları həmişə yaxşı dolandırmağa çalışıb. Sənət aləmində olan hər kəs ehtiraf edə bilər ki, Yaşar Nuri həmişə ailəsi üçün çalışıb. Bəzən ətrafı, ailəsini həddən ziyadə çox düşünən Yaşardan narazı da qala bilərdi. Amma yaxşı baxdığı ailəsi də, necə deyərlər, onun əmrinə həmişə müntəzir dayanıb. Ovqatı yaxşı olanda evdə firavanlıq olub, qanı qara olanda isə evdə heç kəs onun gözünə görünməməyə çalışıb. Və əl uzadıb, özünə lazım olan heç nəyi özü götürməyib. Belə məqamlarda dilinə yalnız bir söz gəlib, Rəhimə. Rəhimə də gəlib, Yaşar Nurinin düz gözünün qabağında olan kül qabını bir qədər də ona yaxın qoyub. O ilk gündən mənə dedi ki, yəni ki, loru isə söyləsə, karam, koram, lalam. Bu üç dənə bu sən söhbəti yadında saxla. Bir də ki, mənə deməkdən ki, sən hardasan, harda idin. Bax, bunları sən deyir ki, yadında saxla. Bu fikirlər mənim də başıma dəyir, uşaq deyildim ki, başıma həkk yolundu. Ona görə bəlkə də onu bəxti o barədə gətirib ki, ilk evləndiyimizdən 10-15 il belə ərzində bizim belə ailə münasibətində elə bir çəkintilərimiz bir-birinə olmayıb. Yəni ki, o sərbəst halda öz işinə məşğul olub, yaracılığından, işləri ilə. Yəni ki, mənə o şəraiti yaratmamışdım onu, dıq-dıq, söz-söhbət, artıq hərəkət, nə üçün, nəyə görə sualların heç biri olmayıb. Yaşar yaxşı ailə başçısıydı. Ancaq bütün kişilər kimi Yaşar da ancaq pul qazanıb gətirirdi. Məsələn, pul gətirə bilərdi ailəyə. Qalan evin bütün cəfası, səfası Rəhimənin üstündə olardı. Adam gərək düzünü desin. Rəhimə ailəsini qoruya bildi. İstəsəydi, necə deyim sizə, dırnaqarası üstə örtülü deyərəm, Yaşarın elə xüsusiyyətləri var idi ki, hər qadın ona dözməzdi. Yaşar mənim qardaşım olsa, mən onu dünyalara qədər istəsəm, bunu deməliyəm. Düzdür, mülayim idi, ömründə evdə arvad işinə, evlad işinə qarışmazdı. Balaları ilə, yoldaşı ilə fəxr edirdi. Yəni, mənim atam çox ciddi insan olub və ailədə həmişə o ciddiliyini qoruyub, saxlayıb. Amma anam ruhən daha özümüzə gördüyümüz kimi şıltaqlığı olub. Yəni, mənim anamın o şıltaqlığı olmasaydı, bəlkə bizim evdə çox sakitliyi olardı da. Çünki mənim atam ruslarda söz var, çilavik nastrayeni, yəni keyfi olanda deməli bizim hamımızın keyfi olmalı idi. Əgər bu insan evə gəlirdisə və onun keyfi olmurdusa, deməli hər öz otağında oturmalı idi, heç kəs də otaqdan bayraq çıxmamalı idi. Yəni onun da o keyfini tutmaq, onun o keyfinə uyğun hərəkət eləmək də, yəni anam, ancaq onu anam idarə eləyə bilirdi də o keyfi. Nüşabəm, nüşabəm, səsimin səsimə cavab verməni. Nüşabəm, nüşabəm, səsimin səsinə cavab verməni. Mən onu yormurdum suallarla. Onu gör, hara gedirsin, yenə evə gəlirdi. Bilirdi ki, ən rahat yeri, ən səmimi yeri, ən onu arzulandığı yeri, ən əzizlənən yeri onun ailəsidir. Sen
Sən yaxşı qızsan Gülnar. Yaxşı qız. Əslində həyat göstərdi ki, bu sözlər duet ortaqlarının gələcək münasibətlərinin sən demə əsl məğzi imiş. O zaman cəmiyyətin, insanın iç dünyasına bir sevgi əsasında ekrana gətirən bu tamaşa dövrünün ən gözəl ekran əsəri idi. Və hər kəs bu tamaşaya baxırdı, təsirlənirdi. Yaşar Nuri və gənc və gözəl Frəngiz Mütəllimova öz obrazlarını elə ustalıqla oynamışdılar ki, onlara alidə olmamaq mümkünsüzdü və hər kəsi bu sevgiyə inandıra bilmişdilər. Əhvalatın necə qutaracağını heç ağlıma da gətirə bilməzdim. Bir ay keçdi və o... Ova! Aa, buyurun, sizsiz. Əgər yeni imtihan eləmək istəyirsinizsə, elə qapıdan qaydın. Yox canım, nə imtihan? Bizə görə qolluq. Oo, çox lütfkar olmuşsuz Elçin müəllim. Heç keçən dəfə belə deyil. Nəyək, öyrənmək heç vaxt gecdir. Hə? Kimdən öyrənirsiniz? Sizin... Elmi rəhbərimizdən, institutumuzun təzə direktorundan, Vasif müəllim. Mən həmişə demişəm ki, Vasif müəllim əsl cəntləməndir. Əlbəttə, sizin kimi qadınların, xanımların birini yaxşı bilir. Tikanlı danışmayın. Xeyir tapas. Siz də dəyişmişsiniz. Əvvəlki günlər deyilsiniz. Elədir. Televiziya tamaşasında olduğu kimi, həyatda da bir çoxları onları bir-birinə yaraşdırırdı. İllər keçirdi. Ancaq zaman-zaman bu söz-söhbət elə hey təzələnirdi. Həqiqətdə isə Yaşar Nuri ilə Frəngiz xanım həyatda da elə sənət aləmində də bir-birinə sıx bağlı insanlar olub. Sanki hər ikisi bir-birinin evinin adamı idi. Yaşar Nuri'nin ömürgün yoldaşı Rəhimə xanımın aktrisalar arasında ən çox ünsiyyət saxladığı Frəngiz olub. Yaşar isə Frəngizin ailəsinə həmişə çox isti yanaşıb. Hətta Yaşar Nuri xəstə olan dönəmdə həkimlərin tövsiyələrini yerinə yetirən Rəhimə xanımın ciddi rejiminə tabi olmaq istəməyəndə Rəhimə xanım köməyə Frəngiz xanımı çağırırdı. Bəlkə sən deyəsən, həmişə belə bir fikir mövcud olub ki, Yaşar o zaman ailəli olmasaydı, eynən tamaşadakı kimi Frəngizlə ailə quracaqdı. Bütün müsut bir bizim keçmişimizi. Yaraşmaz bizim haqqımızda belə söhbətlər. Axı biz ikimiz də evliyik. Mən Yaşarı tanıyanda artıq Yaşar evli idi, Yaşarın bir qızı var idi. Ülviyonda bax, körpə idi, 3 yaşı var idi. Sonra Ülkər oldu, yəni ki, sonra mən onun ailəsinə yaxın oldum. Hətta o vaxtlar bu söz-söhbət daha çox idi ki, Yaşar ailəsindən ayrılır, Yaşar Frəngiz alır, nə bilim, aldı. Biz yadıma gəlir ki, Moskvada hava limanında aşağı düşəndə orada bir arvad bizi gördü, zəmbini qoydu, dedi, ay Allah, sağa qurban olum, axır ki, bunlar evləndilər, Yaşar dedi, evlənməmişik, ay xala, bizi zibilə salma, biz Moskvaya gəlmişik konsertə, pul qazanmağa. Əslində sənət aləmində. Sənətkar ömründə bu mümkün olan bir məqamdır. İstər Azərbaycanda, istərsə də dünya səhnələrində belə hallar çox olub. O qədər rolu yaşayaraq oynayıblar ki, gerçək həyata dönəndə bir də fərqinə varıblar ki, sən demə oynadıqları roldan qəlblərinin dərinliyində nə isə bir iz qalıb. Bu həqiqətənmi belə olub? Bugün mənim ömrümdə ən xoşbəxt günlərdən biriydi.
biz birbirimizi sevirdik. Elə bil bütün dünyanı mənə vermişdilər. Amma ertəsi gün o gəlmədi. Üçüncü gün dəli kimi olmuşdum. Dördüncü gün telefonda eşidəndə ki, o köçüb gedib, başa düşdüm. İtirirəm onu. İtirirəm. Nə ola bir alma keçmişə dönsən, bəxtimi oyada bilsən, ağrısız, acısız yaşaya bilsən, yamanca yorulmuşam mən. Kimdir qəlbimin ağrısın, kimdir həsrətin yanısın, kimdir yamanca yorulmuşam mən. Kimdir qəlbimin ağrısın, həsət yansın, kim bilir yamanca yorulmuşam mən. Gözlərim yolda, qulağım səsdən, qalmayıb daha həvəzdən, ürəyim döyür. Bu suala cavab tapmaq üçün gəlin söhbətə onların ilk tanışlıqlarından köp salaq. Yaşarla mənim ilk tanışlıq dövrüm, deməli mən institutu oxuydum, o vaxt institutuydum Mirzə Ağaliyev adına. Azərbaycan İncəsənət İnstitutu. Orada mən Yaşar müəllim işləyirdi, gənc müəllim. Ya da bilməm işləyirdi, işləmirdi. Valla tez görürdüm onu. Şux, qəribə yer işi var idi, diqqətlə baxmağı vardı. Və mən həmişə görəndə təbəssümlə ki, salam verirdi. Biz növbəyə düzülürdük. Çünki mən onu tanıyırdım Şuşadan. Artıq 10-cu sinifdə oxuyanda o Aslan Qaraşarov rolunu oynamışdı televiziyada, Sovet İttifaqı qəhrəmanı. Və o da bizim küçə o vaxt Aslan Qaraşarov Şuşada adlanırdı və o aktyor artıq beynimə həkk olunmuşdu ki, bizim küçənin adını oynayıb Yaşar. Hə, mən ona qaçıb tez salam verirdim, həmişə deyir, sən Ofeliya Sənanın qohumusan, deyirdim, yox, elə deyir, bu da gülür elə. Sonra hətta bir dəfə Azərbaycan televiziyasında o bir qırçı rolunda oynayırdı, yəni bunu heç bəlkə də tamaşaçılar bilmir. Orada bunun ətrafında belə bu mahnı oxuyur, nəsə qızlar belə rəqs eləyə gedir. Bax, o qızların biri mən idim. Mən də bir həvəslə getmişdim ki, orada o qırla, nə bilim, vedrədə, mən də orada ki, tək onu görüm. Tariyel Vəliyev rəhmətlik, bu da deməli Sən Axtarıramı çəkmək istəyəndə Elçin çünki Yaşar üçün yazılmışdı, amma Gülnar axtarırdılar. Tariyel müəllim də deyib ki, bir qız var, gənclik estradasını aparırdı bizdə. Onu tapın bir ondan görüm, onun belə qəribə gülüşü vardı, o Elçin əsəbləşdirməli idi axı. Gəlib Yaşar deyib ki, o təzədir, hələ deyib ki, o bir yoxlayaq. Mən də belə utancaq olduğumdan tərəf müqabimin gözünün içinə belə düz baxa bilmirdim. O məni öyrətdi tərəf müqabimin düz gözünün içinə baxmağı Yaşar ki, məşqlərdən. Sonra Yaşar dedi ki, yox, elə gəl bunu çəkəyində. Sonra da biz birinci sizlə elə oynadıq ki, da bütün Azərbaycan bizim haqqımızda artıq şayələrə başlandı ki, Yaşar Nuriyev Frəngizi sevir və yaxud da Frəngizlə ailə qurdu, qoşuldular, qaçdılar, nəm Azərbaycandan getdilər, nəm başladı artıq şayələr ki, o dərəcədə biz bu tamaşanı oynamışdıq ki, hətta mənim yadıma gəlir, orada bir yer vardı, o deyir, sən yaxşı qızsan Gülnar. Yəni, mən orada ağlaya-ağlaya çevrilib Yaşara baxmalıydım. Rejissor 3 dəfə dedi, mən də cavan uşaq ağlaya bilmədim mən. Və mən 3-cü dəfə başımı qaldıranda gördüm orada belə Yaşar ağlayır da Elçin. O daha da təsirli alındı. Yəni, yaxşı ki elə mən ağlaya bilmədim, o ağladı. O dedi ki, sonra mən səni görsən necə mühafizə elədim də, burada mən səni qutardım, xilas elədim. Yəni, sonra elə şayələr yayıldı. Amma mən elə fikirləşirəm ki, o məhəbbət hissini insan real olmasa da, lab nəzəri şəkildə də yaşamasa, aktor necə yaşamasa o rolu oynaya bilər? Biz 35 ilə yaxın demək olar ki, çiyin-çiyinə elə tərəf müqabili olaraq bir yerdə başladıq, çəkildik, bir yerdə olduq, qastrollara səfərlərimiz oldu. Yəni ki, bir yerdə olduq həmişə.
və həmişə fəxrlə deyirdi ki, bizdə adətən elə olur ki, teatrda tərəf müqabilləri uzun müddət olsun, nəsə bir dava düşür, qırğın düşür, ayrılırlar, dalaşırlar. Həmişə onu çox fəxrlə deyirdi ki, biz nə yaxşı ki, neçə il dalaşmamışıq. Düzdür, küsürdük, barışırdıq, inciyirdik, o hər yerdə olur. Onların sənət ortaqlığı illərlə davam elədi və bu kadrlar birgə oynadıqları son tamaşadır. Mən bütün kəndimizi törlələrin hamısını mən içmişəm. Qəşək, atək, şey törlələr. İndi mən palçıq və təzəyilə palçıq. Ayrı bilmiyəcəyəm. Ayma bilməm, niyə səbləşirsiniz? Deyilə ki, xasiyyətlə seçmiş verməyəcəyəm. Aç xasiyyətlə qırdı, mənə sual verin. Yaşarın 60 illik yübləyində də illərin sınağından çıxan sənət dostu Frəngiz onu səhnədə tək qoymadı. Sən nə qədər dəyişmisən, Gülnar. Bilirdim ki, rastlaşacağım. Ürəyimə damlaşdı. Mən səni buraxa bilmərəm. Gedək. Hara istəyirsən, gedək. Mümkün deyil. Çox gözlədim məni. 3 gün, 3 gecə gözlədim. Elə bildim, xəstələnmisən. Vasifdən telefon nömrəni soruşdum. Güldü. Dedi ki, o səni görmək istəmir. Axırda tələbə yoldaşlarının birindən öyrəndim. Zəng elədim. Bir qadın götürdü dəstəyi. Dedi ki, güya sən başqa bir yerə köçüb gedmisən. İnandım. Düz deyib. Danışan anam olub. Atam məsləhət gördü ki, bir müddət havamı dəyişim. Gəncəbasarda qohumlarımız yaşayır, onlara qonaq getmişdim. Qaydanda dedilər ki, əgər özümü bu cür aparsam, sənə pis olacaq. Mən istəmirəm onlar sənə pislik eləsinlər. İstəmirəm. Sən onların hamısından yaxşısın. Onlar mənə neyniyə bilərlər? Sən məşhur alim olacaqsan. Gülnarsız yaşaya bilərsən. Riyaziyyatsız yox. Mən... Gülnar. Mən nişanlanmışam. Onunla xoşbəxt ola bilərsən. Xoşbəxtlik. Kim bilir, nədir xoşbəxtlik? Bəlkə də sən mənimlə xoşbəxt ola bilməzsən. Biz başqa-başqa adamlarıq. Mən sənsiz yaşaya bilmərəm. Sağ ol. Heç zaman... Səni unutmayacağım. Hatırlayacağım. Həmişə. Əlvida. Mən aldı səndən. Getdi bu qatar, göydə bir gövük tüstüsü qaldı. Saçında əlimin tumarı qaldı, 10 gündə əlimin istisi qaldı. Baxma, bu qatarın dalınca baxma, gözlərini yorunca baxma, baxma. Mən getdim dünya ki, qaldı yerində. Dünyanın payızı, baharı qaldı. Ovcunda əlimin istisi qaldı. Saçında əlimin tumarı qaldı.
dünyasını dəyişəndən sonra baba oldu. Amma çox istəyərdim ki, o sağlığında baba olaydı. Onu da həmişə deyirdi ki, görək 60 yaşım olacaq, hələ baba olmadı. Onun fikri elə. Mənim hələ də onun alo səsi qulağımdadır. Çünki o bilirsiniz, 3 dəfə, 4 dəfə mənə dedilər ki, Yaşar dünyasını dəyişib, Yaşar komadadır. Rəhmə dedi ki, həkim deyib, gedin, hazırlıq görün. Bir də gecə, özdə mən tanımadığım telefon nömrələrini çoxun götürmürəm. Yəni, belə boxduma, gecə 3-də mənə kim zəng eləyə bilər. Alo, gün dedilər, bir dəqiqə gözləyin, Yaşar müəllim sizlə danışmaq istəyir. Bilirsiniz, qəribə gəldi mənə ki, necə sən, nə, aylan kimi həkimə deyir. Mən deyirəm ki, qoy, mən yığım, deyir, sən danış, həkimlərin pulu çoxdur. Oradan da zarafat eləyirdik. Bu haqda danışarkən Rəhmə xanımın mövqeyi də hər kəs üçün maraqlıdır. O bu söz söhbətlərdən bir qadın kimi hissə qapılıb, qısqancıq hissi ilə alovlana da bilərdi, ya da bax belə, dostcasına məsələni yoluna qoya da bilərdi. Görünən odur ki, Rəhmə xanım ikinci yolu seçdi. Yaşar o məhəbbəti daha çox yaşamalı idi ki, Firəngiz onu sevə bilsin. Başa düşürüz, Firəngiz tamaşanın əvvəlində haradasa oynaq şıltaq bir varlı, belə professor qızıdır, düzdür. Deməli, Yaşarın məhəbbəti o tamaşada daha çox olub, nəinki Firəngizin. Amma sonda ikisi bərabər oldu da məhəbbətləri. Sonradan tamaşadan sonra o məhəbbəti nəinki Firəngiz tamam çəkildi o plana. Yaşar o hüsnlə yəqin yaşayıb müəyyən vaxta qədər də, yəni o rolun təəssüratı ilə. Sonradan yəqin ki, keçib gedib. O tamaşaya mən məhəbbət bir simvolu kimi baxıram. Rəhmə xanım hələ indi də şən, şıltaq xasiyyəti ilə insanda ruh yüksəkliyi oyadır. Bəlkə də elər Yaşar Nurini hər zaman formada saxlayan, əsl Azərbaycan qadını kimi vəzifə borcunu yerinə yetirən, eyni zamanda baxımlı və öz maraq dairəsi olan, daha çox gününü xoş keçirməyə çalışan, bəzəyinə yetərincə diqqət yetirən, əsl xanım kimi susmaq lazım gələndə susan, görməmək lazım gələndə isə özünü görməməzliyə vuran Rəhmə xanım olub. Yaşar Nurinin gərgin iş qrafiki olan illərində Rəhmə xanım məhz belə bir həyat yaşayıb. Gecə 2-də gəlir, hə, çəkilişdə idim. Səhər gəlirdi. Məsələn, aeroportda kimsə yola salırdı, nə bilim, iclasda idim və yaxud montajda idim. Yəni, bu sözlərlə mən də inanırdım, həqiqət budur. Əgər mən o arxa planla fikirləşsəydim ki, bu olub ya olmayıb, onda da mən ya, yəqin ki, əsəblərim də pozlardı, elə yaşaya da bilməzdim. Üstündən 10-15 il keçəndən sonra mənə haradasa gördüklərimdən, eşitdiklərimdən, bildiklərimdən başladım başqa prizmadan ona baxmağa. O prizmadan ki, yəni ki, kişi evdən kənar harasa gedə bilər, kişi evdən qadından, məsələn, kənar nəsə hərəkət edə bilər və yaxud da kişi də döndü, işdir, həyatdır, dünyadır. Heç bir sirrini bildirmədən, heç bir sirrini açmadan, yaşadan, yaşarı hər verilişi olanda deyirdim ki, nə olub belə hər verilişdə adama təzə kostüm, təzə köynək alarlar. Sevə-sevə Rəhimə onu bəziyib, bizim gözümüzün qabağında göndərib. Bəlkə də Rəhimə, necə deyim sizə, yaxşı arvad olmasaydı, dünənki hadisəni fikirləşib, bugün Yaşarı gedəndə var da qadınıq hamımız, hayıf çıxsaydı, ona o cür münasibət bəsləməsəydi, Yaşar-Yaşar olmazdı. Axşam nə olmuşdu? Ailə idi, hər nə idi. Səhər Rəhimə onu bizə də bildirmədən Yaşarı elə bəziyirdi, elə düzüyürdü, elə giyindirirdi ki, mən bunun gözlərimin şahidi olmuşam. Çox zövqlə geyinirdi. Rəhmə xanım onu ən gözəl, məsələn, teatrda demək olar ki, çox belə brend mallar geyin aktyorların içində, məsələn, belə məxsusi. Biz deyə bizim aktyorlarımızın elə əksəriyyəti gözəl geyinir, amma onu məxsusi belə, məsələn, o bir verilişə çıxırsa deyirdi ki, yox, mən bura gərək başdan ayağa naskimə qədər təzə kostüm geyməliyəm, təzə belə. Yəni, onu qadından da çox şey asılıdır. Yəni, ən səliqəli, ən gözəl, ən belə, necə deyim, hətta bahalı demək olar ki, geyimləri, dublyonkalar da hamı zilində qişək geyinir, Yaşar. Hə,
hava belə, məsələn, həmişə səliqəli olub. Həmişə ondan gözəl adikoloni gəlib. Ailə daxili çox-çox mürəkkəb adam idi. Çox hədsiz mürəkkəb adam idi. Yəni, o qədər üzü gülürsə, o qədər üzü ağlayırdı. Ağlamaq o məndə yox ki, ağlamaq. Yəni ki, bizi ağladırdı. O, bloka girməmiş, orada öskürürdü. Bloka girəndə biz bilirdik ki, o gəlib. Evdə hamı hazır olmalıdır ki, papa evə gəlib, Yaşar evə gəlib. İçəri girən kimi mən qapıda olmalıydım ki, əynini başını dəyişdirirdim, Yaşar keç. Üzüm gülürdü. Nə ağır bir, bir iş olsaydı, nə ağır bir problemim olsaydı, onu bir üzə verməzdim. Heç vaxt. Oturardı, yiyərdi, eləyərdi. Hər hansı bir problemi mən yığırdım. 5-10 günə, 15 günə, məsələn. Qızlarımı deyirdim, mən evdə olmasınlar. Uşaq olanda qonşuya qoyurdum. Bunlara böyük olanda, evdə olmayanda, yəni uşaqlar eşitməsin. Mövzunu bilməsin. Nədən danışına bilməsin. Nə üçün də bilmərdi? Ataları da şəxsiyyəti var. Bax, belə qorumuşam mən. Çox nüanslar var. Sizə bir fraqment deyim, biz kirayda qaldığımız evdə. Deməli, taxta pul idi, aralı idi, cırıldıydı o pul. Ülvi anadan olanda mən o pulu meyllə kres şəkli çəkmişdim ki, mən o yolu keçəndə o pul cırıldamasın, Yaşar yuxudan ayılmasın. Yenə də deyirəm, Rəhimənin Yaşarın üstündə əziyyəti çox olur. Elə şeylər var, onlar açılmaz, bükülməz. Yaşar şıltaqlıq eləyib, kişi kimi hərəkətlər eləyib, başa düşürsünüz nə deyirəm. Onların hamısını Rəhimə ona bağışlayıb. Yəni ki, o dəqiq reaksiya vermək olmaz. İnsan geri daxilən onu çevirsin, pişirsin, necə deyirlər. Ən yaxşı, deyirəm də, yəni momenti seçsin, onun əhval-ruhiyyəsini pozmadan. İnanınız ki, o mütləq o insan özü utanar ki, mən eləmişəm, daha eləmərəm, məsələn. Amma o bir dəfə olmurdu da, onda olanda olurdu. İndiki zamanda, lap onda da hər qadın bunları eləyə bilməzdi. Və evlərində olan münasibətini, hətta bəlkə də mən biz gedib görmüşük ki, necə deyimizsə, Yaşar biraz yaxşı deyil. Nəsə yiyib, içib, neyib. Rəhimə onu bizdən, anasından, bacısından gizlədib, üzə çıxartmayıb. Yaşar yatır. Bəzən anama deyirdim ki, ay mama, sən necə, yəni o xasiyyətlərə necə dözürsən, kaprizni, yəni hərdən, məsələn, bibim ya atamın da anası, nənəm deyirdi ki, Rəhmə elə bil evdə bir dənə uşaq böyüdür. Yəni, münasibətləri həmişə mehriban da olublar. Əlbəttə, ailə münaqişəsiz olmur da. Yəni, belə də olub, belə də olub. Amma açığı atamın, anamın belə könlünü aldığını görməmişəm. Amma bilirsiniz necə, məsələn, olub harasa gedir, nəsə də evdə vuruşdu, nəsə də keyfi yoxdur, nəsə anamı artıq da belə sözdür. Hə, çıxırdı evdən, yəni anamın artıq keyfi pozulub, aralarında nəsə də belə bir söz-söhbət, anam otururdu, keyfi pozulub. Hə, dedim, amma fikir vermədi, yəni sən artıq bu xasiyyətə öyrəşmişsən. Həm məncə keyfi pozulurdu, heç, inanın ki, evdən çıxırdı, heç üstünə 4 dəqiqə keçmirdi, yığırdı, mən götürdüm, yığırdı, mamam cavab vermirdi, mən qaldırdım telefonu. Neynirsiniz? Mən deyirəm, heç nə də oturmuş. Anonanı, deyirəm, burada ver ona, deyirəm, danışmaq istəmir. Hə, özü bilsin, deyirəm, qoyurdu. Yəni, atam xətirinə dəysəydi də, nəinki anamını, hə, bizlə də elə idi. Yəni, 2 dəqiqəlik də, 5 dəqiqə, yəni, kinli insan deyildi mənim atam. 5 dəqiqədən sonra elə sənə rəftar edirdi ki, elə bil, heç bəyək ki, insan deyil. O da ki, artıq anamın qəlbini qırıb, anama da bir 5-6 saat vaxt lazım idi ki, o özünə gəlsin. Gündə, misal üçün, 5 dəfə evə gedib gələ bilirdi, hər dəfə də dəyişirdi. Gəlirdi, deyirdim ki, Yaşar, imkan verdi, biriz keçim bundan. İnanınız ki, o evdən çıxanda mən belə otururdum, deyirdim ki, özümə gələ bilmirəm. Bir də görürsən, heç istənirdi, evdən çıxanda bayrı gerək. Söz yoxdur axı mənə deməyə, hər şey yerindədir. Koridorda şkaftan baltaları tökürdü geri. Deyirdi, mən gedirəm, vaxtım boş olsa bunları yıxışdırarsın. Bu ailənin münasibətindən danışarkən bir məqamı yaddan çıxarmaq olmaz. Yaşar Nurinin son illərində onların münasibəti başqa bir məna kəsb eləməyə başladı. Belə ki, vaxtı ilə başı dost-tanışdan, işdən açılmayan Yaşar Nurinin həyatında əsas rolu Rəhmə xanım oynadı. Amma son 10 ildə ən böyük məhəbbəti onda yaşadıq. Mən hiss elədim ki, məhəbbət nədir? Ürəkdə o sızıltı var, o sızıltı nədir? Əl-ələ, göz-gözə, üz-üzə.
Son dəqiqəsinə qədər əlim əlində olmasaydı rəhmə mən rahat deyiləm. Heç inanmırdım yəni o həmin yaşardı ki, bizi belə də həmişə qızlarıma da deyirdi ki, hətta ölümündən 3 gün qabaq qızlarıma deyirdi ki, biz mənə bir şey olsa, mən anama vaxtım olmadığına görə lazımi diqqəti yetirə bilməmişəm, amma siz o diqqəti anağıza yetirin. İnan ki, onu görəndə, onun üzü necə mən görürdü, xəstəxanaya girirdim də məsələn. Açırdım qapını, o xəstədir, aparat nazandı, bu gülüşü var idi onun. O gülüşünü görürdüm, elə bildim dünyanı mənə verirdilər. Onda onlar daha bir-birlərinə bağlandılar. Anam onda daha o şıltaq hərəkətlərindən istifadə edirdi. Qabağında oynayırdı, oxuyurdu. Deyirdi, bəsdir mənidir xəstəxanada biabır eləmə, hamı kameralar bizi çəkir. Yanımda ol, otur divanda. Gözümü açım, görüm ki, sən oradasan. Heç nə istəmirəm. Ayağın altına stul qoy, ayaqların ağrımasın. Nə bilim, nə. Belə qeydimə biz siz necə qalırdı? Bir dəfə çox vəziyyəti pis idi, uzanmışdı, heç tərpənmirdi. Anam götürdü, bunun yanında bəzənirdi, düzənirdi. Yəni, mən belə qadın, anam yəqin ki, mənə danışığımı işdirdi. Orada mən bir xanım kimi, mən anama təəccüblənirəm ki, necə belə qadın olur, necə insan həyat yoldaşını belə sevə bilər, belə istəyə bilər. Bu moment qapı döyürdü, həkim girdi içəri. Gördüm, mənim anam gülür, danışır, üzündə maska, nastrensə, babam da uzanıb da xəstədir. O da dünya şöhrətli həkimdir, Koray mənim. Koray da gedir, dedi ki, sənə aferin, dedi. Şu an deyir, hastaya moral verirsən də. Yəni, bu bilirsən nə deməkdir. Bu, onu, o deməkdir ki, o fikirləşir ki, yəni, hər şey yaxşıdır, yaşayacaq. Kimlər gəldin, kimlər getdin bu dünyadan, bu dünyadan. Kimlər gəldin, kimlər getdin. Bu dünyadan, bu dünyadan Arif olan nakam getməz. Bu dünyadan, bu dünyadan Məni görəndə yoldaşı deyirdi, rəhmə deyir, elə bir 5 yaşında uşaq olur, deyəsər. 5 yaşında, elə məsumluq gəlirdi onun üzünə. Sevinirdi. Mən özü də o, deməli, sonuncu dəfə mən gedəndə onun yanına Türkiyəyə, Nişantaş o tərəfdə olur deməli, getdim, bizdən bir gün sonra rəhmə gəlməli idi, mən bacımla getmişdim. Biz də belə oturduq, hətta bacımın qızı da yanımda idi, o biri bacımın qızı. Oturmuşuq belə üçümüz, bu da yatıb, hələ rəhmə də sabah gələsidir. Yatıb belə güldü birdən durdu, onda heç yeyib eləyə də bilmirdi də nəsə ona. Durdu belə dedi ki, siz də hara gedirsiniz, komplek gedirsiniz. Mən də görürəm, o gəlir, baxır, qaçır, bu gəlir, baxır, hamı bütün İndi hər xəstənin yanında, axı belə bir təşvişə düşmə var elə bil. Soruşdum nə məsələdir, gördüm gəlirlər ki, kişi, qadın fərqi yoxdur. Yaşar dedi ki, əşrə həmən işləri də gətirib verirsən şəkilini, buradakılara göstərib ki, mənim ərim bu qarını sevib, amma bu qarı heç vaxt mənim ərimi sevməyib. Mən dedim ki, rəhmə yoxdur ki, gördüm xəstə dedi, yox, dedim, çağır onların hamısını bura, hamısını yığdılar ora. Dedim ki, bax, bu qarısı burada yoxdur, mən indi qoy ürək sözlərimi deyim də, bax, bu qarı bu kişidən ötürü dəli divanədir ki, durub Azərbaycandan bura gəlib. Ona belə çox xoş, əlza çaldılar, elədilər. Amma ancaq fikri həmin vaxt rəhmədə idi ki, niyə sabah gəlir, niyə bir gün gəlmir. Siz artıq elə bil ki, rəhmənin iki övladı, yox, üç övladı olmuşdu. Mənə elə gəldi ki, belə, elə bil ki, artıq bu rəhmədən rəhm olmasa heç nə eləyə bilməz, bax, belə bir vəziyyətdə idi. Onların son günləri də həyatda yox, elə filmlərdə olduğu kimi olub. Yarı zarafat, yarı ciddi. Heç vaxt Rəhiməyə səni sevirəm deməyən Yaşar, Rəhmənin təkidi ilə elə bu sözü də dilinə gətirib. Gəldim, gördüm ki, kolyaskanı sürüblə palatadan da qabaq qapının qabağında kolyaskada oturub. Məni gözləyir, məli xalatda oturub. İnan ki, heç üzündə heç ölüm sifəti yox idi onun. Tamamilə. Gəldim, dedim, Yaşar buradasan, mənim nə başladım? Arabasını ora-bura fırlatmağa. Görürüm, nəsə birdən əhvalı yoxdur, həmişə kimi. Tibb bacısına yanındadır. Birdən qayıtdım ki, Yaşa, istəyirəm sənə tutum, sıxım öpümə, icazə verirsən. Güclə, bəsdir, işitdir elədir, bəsdir, ayıbdır. Dedim, Yaşar, əl çəkmirəm səndən, bir dənə icazə verir yanağından öpümdə. Amma sevirsən məni, bir dənə bu sözümə cavab ver. Heç mən ağlıma gəlməzdi ki, mən o sözü onu bir dəfə başa düşürüz deyim ki, mənə o desin. Elə bil ki, o günü mənə lazım idi. Həyatı boyu deməmişdim. Baxdı, dedi, ayıbdır, dedim, deyil.
De, hə, sevirəm. Düşürsən yadıma, yağanda yağışlar. Yaşar Nuri də bu pəncərədən belə baxır, gülə-gülə. Amma təkcə gülə-güləmi baxıb keçir. Səhvləri olsa belə, bu həyatın səfasını sürməyi bacarıb. Bugün onun hər kəsin qarşısında söyləməli olduğu bir söz var. Bağışla. Bağışla gözəl yar. Bağışla. Bağışla. Ömürgün yoldaşı Rəhmə xanıma da, övladlarına da, onu həmişə həzin ovqata kökləyən Gülnara da, eləcə də onu sevən milyonlarla tamaşaçıya söyləməyə gərək olan sözdür bu. Çünki o öz qədrini bilmədi. Qədrini bilsəydi, həmişə söz-söhbətinə duz qatan, hər kəsdən fərqli fikir söyləyərək, diqqəti özünə çəkən Yaşar Nuri bəlkə də bu sevgi tarixçəsini özünə məxsus yekunlaşdırardı. Saysız hesabsız rollar, tamaşalar, oyunlar, maskalar, tiplər. Bəlkə yetər. Hə? Bəlkə getmək vaxtıdır. Bəlkə qocalmısan, yerini gənclərə verib kənara çəkilməlisən. Yenə də gözəl şairimizin misraları imdadıma yetişir. Ruhu inciməsin. Ona da azca düzəliş verib bəyan edim ki, mən yaşaram, yaşamımı vurmamışam başa hələ. Ürək deyir qocalmısan, könül deyir yaşa hələ. Yaşın siz savaşçılar! Yaşın! Işıl! Işıl! Sonra da əlavə edərdi ki, mənə o qədər sevənlər var, siz ondan danışın. Əsl aktyor olan, bir gözü ağlayıb, bir gözü gülən Yaşar, sənəti sayəsində doğrudan da milyonların sevgisini qazanmışdı. Bugün də onun adı çəkiləndə üzlərə təbəssüm qonur. Elə bu sevgi tarixçəsində olduğu kimi. Mən aktyoram, aktyor ekranda, fironluq elə, işıqlar yanar.